Vagy gyorsuzda növbəti nəşə plantasiyası. Çötüyü qarışıq. Kəlbəcərdə ermənilərin narkotik plantasiyası tapılıb. İşğaldan azad edilmiş Kəlbəcər rayonu ərazisində çətənə kolları aşkarlanıb. Bununla bağlı Telegramda hərbi xəbərlər səhifəsi video görüntülər paylaşıb. Çətənə kollarının ermənilər tərəfindən xüsusi qulluq göstərilməklə yetişdirildiyi bildirilir. Qeyd edək ki, bundan əvvəl Füzuli rayonunun işğaldan azad edilən ərazilərində də narkotik bitkilərin əkildiyi plantasiya aşkar edilmişdi. Növbəti nəşə plantasiyası. Çötüyü qarışıq. Əməlli başlı şeydi bura. Əkilib, becərilib. Ama bostanlarıdır. Şir ver, nə tər qulluq göstəriblər. Hamısı nəşədir. Keskin bir iyi var özü də. Söyledim ya. Tam gösteriyor. Dün bak bu Kəlbəcərin her yanı ne etlerde bu belədir. Davucu bir yetişir. Tamam. Yetişir hocam.